Bir bu maşına bax sən orada. Aşağı qonşu paylaşıb. Belə ürəyinə yatırsa axşam gedə yalaq. Yaxşı maşına oxşuyur. Sən anana denən onun arvadı ilə danışsın, axşam gedək götürək. Yaxşı qadınım. Ayma! Axşam gəlir sizə deməli. Xeyir olsun onda. Tamam. Əzizim, hazırlaş. Axşam elçiliyə gəlirlər. Xoş gəlmisiniz. Xoş gəldik, xoş gözlə gələ, ya qonşu. Belə açığı xeyir üçün gəlmişik. Bilirəm, bilirəm, xanımı dedi mənə. Üzr istəyirəm, əlizdəki magnitofondur. Bu yox, pianeldir. Neçə? Oğrular yaman çoxalıbdır, maşında qapısı bağlanmır. Üstümdə gəzdirəm, maşında ən baxılı şey budur. Allah haqqı, qabaq qab, elə xarab. Bəs gözəlimizi harada görüb? Biz açığı WhatsApp statusunda gördük. Helə. Yeni paylaşmışsan statusda. Ay qonşu, ili neçədir? 2002-nin dekabrı. 21 yaşı var. Yəqin aformiti 2003-də eləyiblər. Oğlum, bəs də görək sənin maaşın nə qədərdir? Yaxşı qulluq eləməyə, baxmağa imkanı çatacaq? Belə açığı özünü yaxşı dolandıranmır. Mən də indi əlimdən gəldiyi qədər kömək edəcəm Allahın izni ilə. Bunlar yaman və Skotdan danışır. Ay qonşu, soruşmaq da ayıb olmasın. Yağ yiyəndir. Biz nə yağ yeyirik? Yeni Zelandiya. Yer, Yeni Zelandiya. Təzə yağ deyirin. Yağ yeməyə biraz əngəl oldu. Bunun nəsə bir kosmet qızın azada maya qoyubsan mı? Ay, yox, biz təbiidən yanayıq. Gözəlliyi bizim genetikamızda var. Genetika nədir, aydı deyir? Vay, yaygın ustalarım var. Ya. Belə soruşmaq da ayıb olmasın. Üstündən nəsə verirsiniz? Bax, əzizim. Kondisionerini tutmuş soyuducusuna kimi hər şey var. Nə də lazım olsa mən özüm qarşılayacağım. Aha. Hayda, maşında soyuducuna qayrı. Hayır, dinmə, dana. Bu famil dildə deyil adı. Hayır, Əl qərəz, gəl indi səndən belə danışaq. Bu pul məsələsini də həll eləyək, biz səndən əl sıxışaq. Nə pul? Adətlərində var da yəqin. Mehir falan deyirlər. Hə, başlıq parası. Açıq ehtiyac yoxdur belə şeylərə. İndi adət yerini tapsın deyə ürəyinizdən nə gəlsə verərsiniz. Açığı biz 5-ə fikirləşmişdik. Amma belədirsə, 3-ə Allah xeyir versin. Əmi, 2000-də mənə qalır, ey? Evet, 2-dir dənə, 2000-də salona qoyardıq. Hə, qonşu, onda Allah xeyrimizi versin. Xoşbəxt olsunlar. Qızım, gəl. Dedi ki, dün nişanlandım. Dədə, biz maşını alırdıq, ey? Nətər oldu? Kirmiş çadır, evin tək qızıdır, maşın da gələcək. Sakit dur. Qura, qura, qura.